Oktyabrın 13-də Laçına müntəzəm avtobus reysi açılacaq. Avtobuslar Bakı Beynəlxalq Avtovağzal kompleksindən hər gün səhər saat 8-də Laçına, 16-da isə Laçından Bakıya yola düşəcək. Bir istiqamət üçün biletin qiyməti 16 manat 20 qəpikdir. Reys üzrə Zəngilan Ağalı kəndi Aralıq məntəqə kimi müəyyənləşib. Bakı Zəngilan Aralıq məntəqəsi üçün biletin qiyməti isə 13 manat 90 qəpikdir. Biletləri Biletim Az portal üzərindən yalnız onlayn qaydada əldə etmək mümkündür. Bu zaman azad ərazilərə gedişlə bağlı icazələrin olması mütləqdir.